Hər mahnının öz musiqisi və notu olur. Hər musiqinin öz ifaçısı olur. Hər ifaçı da melomanda qalib olmur. Meloman efirdədir. Hörmətli tamaşaçılar, bu günkü verilişin birinci iştirakçısı artıq bir dəfə melomanın qalibi olub. İkinci dəfə iki qat melomanın çempionu olmaq istəyən Elnar Xəlilov. Xoş gəlmişsiniz Elnar bəy. Xoş gəlmişsiniz. Nöş gəlmişsiniz Elnar bəy. Çağırdılar, səhvən girdik studiyaya. Bir dəfə gəldiniz, çempion oldunuz. İkinci dəfə deyəsən çempion olmaq istəyirsiniz. Yoxsa necə? Dost məclisidir. Dost məclisidir. İndi elə deyirsiniz. Axıra yaxın biləcəyik dost məclisidir, yoxsa nə? Yox, özümə əl yeri qoyuram. Hə, əl yeri qoyuram. Uzanda deyəsən, özüm uduzdur onda. Uğurlar arz eləyirəm sizə. Yolumuz açıq olsun, uğurlarımız bol olsun. Və ikinci iştirakçımız, nəinki bizdə, hətta qardaş Türkiyədə də şöhrət qazanan ifaçı Şöhrət Məmmədov. Xoş gəlmişsiniz Şöhrət bəy. Həmişə biz gələk. Amin inşallah. Şöhrət bəy, deyəsən bir dəfə iştirak eləmişsiniz Melomanda. Xeyş. İlk dəfədir burada. Hə, ilk dəfədir. Məsələ, inanıram ki, bugün çempion sizsiz, yoxsa yox? Çox güman ki. Çox güman ki. Evrimə mesaj göndərmişəm, onu deyir hələ ki. Uğurlar arz eləyirəm. Gəlib buzlayın. Və üçüncü iştirakçımız bugün istəyirəm ki, finala yüksəlsin, çempion olsun. Bu sözü mən ona şamil eləmək istəyirəm. Kimdir bu? Şamil Bəliyev. Xoş gəlmişsiniz Şamil bəy. Xoş gününüzə gələk, Aislam. Rəqiblərimiz güclüdür ya, nə fikirləşirsiniz? Elə də olmalıdır da. Elə də olmalıdır. Çünki dostlarımdır. Fəxr edirəm onlarla. Aha. Şamil, səncə bugün kim qalib gələcək? Məncə bu günlərim mən qalib gələcək. Əla. Uğurlar arz edirəm hər birimizə. Baxırıq monitora. 12 musiqi səslənəcək. Hər musiqi 20 saniyə səslənəcək. Kim tez düyməni sıxıb düzgün cavab versə 10 xal qazanacaq. Əgər düyməni sıxıb düzgün cavab verməsə bir addım geriyə keçir, biri musiqili cərimə olunacaq. Başlayaq. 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 Birinci mahnımız, musiqimiz səslənsin, dinləyək. Aha, salam eləyəkim Şamil bəy, buyurun. Son zamanlar yaptıqlarma bakman o. Son zamanda nə işlər görmüsən ki, Şamil, baxmayaq. Bizim estradamızın ulduzu bəy ifaçıdır, xalq artistimiz. Kimdir bu? Bizim mahnıdır. Faiq Ağay. Əla, mahnının adı? Ədalətsizliyi var. Son zamanlar yaptıqlarma bakman o. Yox, kömək var da, kömək var. Faiq Ağayı Azərbaycan mahnısı. Bəli, bəli. Ona görə ipucu verdim ki, bizim ifaçıdır. Sonra dəyişdi fikrini. Artıq Şamil bəy düyməni sıxdığına görə siz cavab verə bilməzsiniz. Yerinizdən cavab verə bilərsiniz. Xal yazılacaq Şamil Vəliyevə. Çox mehriban dostum. İfaçını düz tapmısınız. Mahnının adı. Göstərirəm sizə, dəyik tapa bilərik. Bayramlarda oğlanlar qızlara nə hədiyə edirlər? Gül. Əla. Birinci söz. Gəl, ver, ver. Gəl, nə? Gəl gülüm. Gəl gülüm. Düzdür, əla. Halal olsun Şamil. Deyirəm dostlarla gəlmişəm. Möhtəşəm. Respublikamızın xalq artisti Qızıl Şiləgər Faiq Ağayev. Mahnının adı Gəl Gülüm. Əla, möhtəşəmsən Şamil. Qəşəng. İkinci mahnımıza keçid alırıq. Türk ifaçısıdır, Türk estradasıdır, xanım ifaçıdır. Görək kim tapacaq. Sezan Aksu sən ağlama, dayanamam. Baş üstə, ağlamarım. Düzdür, əla, Sezan Aksu sən ağlama. Şöhrət bəy, mahnı tanış gələn kimi düyməni sıx, ipucuları veriyor olsa, ipucundan istifadə edib mahnını tapa bilərik. Bəli. Sezan Aksu sən ağlama. Üçüncü mahnımıza keçid alaq. Bizim ifaçıdır, bəy ifaçıdır. Əməkdar artist. Əla, Şöhrət bəy, buyurun. İfaçı. Bu, Teymur Əmrahın mahnısına bənzətdim. Bənzətdiniz. Amma bir bəy ifaçısı var ki... O da bəy. Hər adamı qoymur məhələsindən keçməyə. Ədalət Şükürov. Ədalət Şükürov. Əla, nə deyir? Sən xoşbəxt olan. O bir film var ya, hər dəfə yeni ildə göstərirlər, efirlərdə yayınlanır. Ailəsi çıxır, gedir, uşaq qalır. Aha, indi nə deyir ədalət? Deyir ki, tək qalanda. Mən tək qalanda. Mən tək qalanda. Düzdür, halal olsun Şöhrət Məmmədov. Əla, dəhşət, növbəti qalı götürdü. Mən tək qalanda. Növbəti mahnımıza keçid alaq, növbəti mahnımız. Bizim ifaçıdır, bəy ifaçıdır. Hər bir bizi yaxşı tanıyırsınız. Bir yerdə tədbirlərdə də olmuşsunuz. Aa, yox, bu xarici ifaçıdır.
Xarici mahnıdır. Dale, dale dum dale. Dale dum dale. Çox təəssüf, çox təəssüf. Geri gör, Rəhbər bəy, Şamil bəy, siz tapa bilmədiniz. Düzdür, Elvar bəy, əla. Dale dum dale. Aha. Bayaq dediyim ifaçı, bax, indi səsləmək. Gönlə dedi, ehtimal var ki, sən sualları bilirsən. Dünənlərimə əlaqə saxlamısın deyəsən. Mən gecədən burada qalıram. Şöhrət bəy, əgər ehtimal varsa siz hamıdan qabaq düyməni sıxın, söhbət eləyə mahnıları tapacaqsınız. Narahat olmayın, növbəti mahnımız səslənir bəy ifaçı. Hər birimiz yaxşı tanıyırıq. Vaxtı ilə Azərstar yarışmasında iştirak eləyib. İndi illərdir səhnədədir, solo ifaçıdır. Hə. Bir mahnı var, deyil. Ürəyimdə nə var? Nə var? Ürəyimdə Ayaz var. İndi kimdir ifaçı? Ayaz Qasımov. Əla, mahnının adı. Xəbərlərdən sonra hansı proqram başlayır? Az belə göstərirlər. Reklam. Deyir, soyuq keçir. Nə soyuq keçir? Hava proqnozu. Havalar soyuq keçir. Aha, soyuq keçiri yığışdırır, nə qaldı? Havalar. Düzdür! Aran olsun Şamil, əla. Ayaz Qasımov, havalar. Qəşəng, davam edirik, növbəti mahnımız səslənsin. Həqiqə şey oxşadın, canısı, canısı. Hələ bir çaşdırırın da, kim edəsin? Rus estradasından davam edirik. Alla Pugaçovanın qızı. Onu sən yaxşı bilərsən. Bax, bu nədir? Çox vaxt deyidilər, sənlə danışmıram mən. Sən mənə nədir, sən mənə nədir? Şuriki. Bu nədir belə tuturdular? Çürik. Yox, bir də deyirlər, nə səhəb? Bu nədir, bax, ümumiyyətlə? X. Yox, sonra başqa nə deyirlər? Deyirlər, mən sənə danışmıram, mən sənə... Küstüm. Bunu çəkdim. Xət çəkdim. Yox, yox. Mən basmışdım da onun üstə, mən basmışdım onu. Aha. Bax, indi ipucu verirəm sənə. Nə çəkdim sənə deyir? Krest. Hə? Krest. Aha, Krest. Kimdir, xanımın adı? Krest Pugaçova. Atasının soyadından gelir. Bu ana tərəfdən də. Kris, Kristina Arbakayev. Düz, Arbakayev. Arbakayev. Düzdür, əla. Arbakayev, Kristina. Enrique Iglesias. Növbəti mahnımız səsdən sedirləyək. Bizim ifaçıdır, xanım ifaçıdır. Xanım ifaçıdır. O da vaxtı ilə Yeni Ulduz layihəsində iştirak edib. İndi solo ifaçıdır. Bir çox mahnıları var. Nay nay boğul ona bir klip çəkib səhər səhər. Mahnıdan da deyir ki, dəlisiyəm gecənin. Günay İbrahimli. Əla, hansı mahnısıdır? İpucu verin, zəhmət olmaz. O çox vaxt telefon zəng gəlir, danışa bilmirik. Harada oluruq ki, danışa bilmirik. Deyirik, çıxıb səni yıxaram. Başqa yerdə. Başqa yerdə, harada? Gizli. Hamıda oturub. Başda da bir nəfər oturub, danışır. Məclisdəyəm. Harada, hansı məclisdə? Nə deyəm, nə düşür? Hüzur. Düzdür, Hüzur. Günay İbrahimli, mahnın adı Hüzur. Əla. Günücə tapır, sərisiniz. Halal olsun, ipuclarından yaxşı istifadə edir. Yox, adam var ki, yarım saatli ipucu verirəm, tapa bilmir. Maşallah, yaxşısın. Növbəti mahnımız səslənsin. Hüzur düşür. Türk ifaçısıdır, hərbi. Tarkan, dududu deyirləri. Çox təəssüf, çox təəssüf. Tələsdik, tələsdik. Elnar bəy, Şöhrət bəy. İmkan vermək ki, mahnı qulaq sağlar. Bəli, Şamil. Hansı mahnı idi? Tarkan, dudu. Düzdür! Əla, Tarkan, dudu. Qəşən. Növbəti mahnımıza geçir alırıq. Növbəti mahnımız səslənsin. İmkan vermək ki, qulaq asaq da. Növbəti mahnı. Bilir ki, ipucu var. İslam bəy. Yox, amma tez tarqan. Düyməni sıxmaq olsa dedi tarqan. Halal olsun. Yox, əla. İndi növbəti mahnımız səslənir. Nə oba? Danışanda deyir. El oba. Əla. Obanı yığışdırırıq. El. El kim? El Roman. Yox, bizim ifaçıdır. Vaxtı ilə Yeni Ulduz layihəsində də iştirak edib. Xanımdır. Yox, bəydi. Solo ifaçıdır. Vaxtı üçün Yeni Ulduz'da işləyir. Sakit da sakit, nə olur? Şöhrətin üçün. Tapacağım. Aha. Dəyirman qrupunda ifaçı vardı, Malik. Onun ləqəbi nə idi? Nə Malik? Emin Malik. Aha. Eldir, el. Emidir.
Evim var. Onun Şahane. Əvvəlin ləqəbini götürürük, Ebidini götürürük. Soyadı Abıdı ilə başlayır. Həmən o Abıdı ilə başlayır soyadı. Abıdı. Yaxşı ipucu vermirsən, ey qardaş. Hə? Və eli götürdün. Aha, el. Bəy adı, el ilə başlayan. Elçin də ola bilər. Sonra nə ola bilər? Elmir. Bax, yay vaxtı nəyi qoşuruq ki, bilmədi, sərin belə. Daha bilmədi, mən deyim. Bax, yox, yay vaxtı nəyi qoşuruq ki, sərin gəlsin bizə? Ventilyator. Kondisioner. Ventilyator. Ventilyator. Tilyatrı yığışdırıq, nə qalır? Elvin. Ay, sağ ol. Əla, hansı Elvin? Bəy ifaçı. Əla, qəşəng, mahnının adı? Mahnının adı, avaryan. Alqışlayan. Tilyatora çıxırsa, nə qalır orada? Vin. O tatlı da. İzahı gözəldi. Ventilyator. Əla, şöhrət, qəşəng. Söhbətimiz alınır. Mahnının adı da A variantı, bu gün, B variantı, o gün, C variantı, sıraya gün. O gün. Düzdür! Əla! Halal olsun. Necə topluyum? Elgün Abdullayev, o gün. Qəşəng. Necə topluyum? Növbəti mahnımız səslənsin, dinləyək. Türk ifaçısıdır. Görək kim tapacaq. Çantası, kefkası, gözləri mavi. Dayır, ayır, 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 ayır. Nəsə, o da elə bir şeydir. Ayır, ayır, kefkası. Oleli, dayır, ayır, ayır. Necə, necə? Oleli. Düzdür, oleli, əla, Şamil, qəşəng, suatsıda. Hədə, mən elə eləm, kimi yazmış. Yaxşı. Hə, 11-ci mahnımız bizim ifaçıdır. Xalqarisidir, xanım ifaçıdır. Görək kim tapacaq. Xanımın adı qiymətli daşqaşla bağlıdır. Brilliant Dadaşov. Bax, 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 Şamilə, bax, hazır Diyanı bey. Brilliant Dadaşov var. Nə bilirsən, Brilliant xanımdır? Qiymətli daş deməliyiz. Nə olsun, almaz da olar. Almaz da olar, hə. Yaxşı, Brilliant xanım Dadaşova. Mahnının adı? İpucu verə bilərsiniz. Aha. Bir söz deyəndən sonra bir şəkilci atırır, ora vergülü qoyurum. Hansıdır o? Ki. Əla, kinin əvvəlində nə var? Səndən sual vermişəm, cavab gözləyirəm. Sənə nə deyirəm? Gəl ki. Yox. Əla, gəl ki. Gəl ki. Ver ki. Sözü nə deyirik, nə inirik? Ötür ki. Sözü nə inirik? Veririk. Söz verir. Ötür ki. Mən elə bir Şamil, şöhrətə bir söz demək istəyirəm. Şöhrətə bir söz demək istəyirəm, şöhrəti görmürəm. Şamil, sənə deyirəm ki, şöhrətə getməyirəm. De ki. De ki. Düzdür, halal olsun. Ay, kürtür. Mən şoxdayam, Şamil. Halal olsun sənə. Yəni, ipucundan çox gözəl istifadə edirsən. Və hürmətli macaqlar, gəldik, çatdıq birinci turun sonuncu 12-ci mahnısına. Səslənsin, görək sonuncu mahnını. Xalı kim götürəcək? Bizim ifaçlı xanım, ifaçlı xanımın ləqəbi mənim adaşımdır. Mənlə adaşdır. Əla. İradə mehri ola bilər. Yox, ləqəbi. Xatirə İslam. Əla, hansı mahnısıdır? Elə bil ki, ciyərin yanır, sustamısan yay vaxtı. Gəlirsən, deyirsən ki, bir dənə su ver mənə. İçdin, doymamısan. Sonra nə deyirsən? Yenə ver. Ay, sağ ol, yenə ver, düzdür, bravo. Çox gözəl. Şöhrət, qəşəng, ipucundan çox gözəl istifadə edir şöhrət, halal olsun. Şöhrət yeganə ifasidir ki, mənə əziyyət vermir. Yəni, deyən ki, o saat bilir ki, nə demək istəyirəm. Və hörmətli tamaşaçılar, beləliklə gəldik, çatdıq birinci turun birinci hissəsinin sonuna və xalları nəzərinizə çatdırmaq istəyirəm. Eldar Xəlilov, 30 xal. Şöhrət Məmmədov, 40 xal. Şamil Vəliyev, 200 xal. 50 xal. Və əziz dostlar, birinci turun ikinci səsə keçməmişdən öncə Şöhrət Məmmədovdan gözəl bir ifa gəlsin, sonra davam edək. Cisim həvəsimin dodaqlardan Nə hallara düşdüm, nə hallardan Yorulmuşam axı olanlardan Gəlin ləbaləmə fəryadım harayım Bir ümidim olsun əl zaman arayım
Okşayım telini saçını darayım. Öpüm şirin şirin yanaklardan. Ne bilsin ağlamak çaremi hellimi. Öleceğim kalacağım bu sence belli mi? Şair kadınsan alın tesellimi. Satirlerden varaklardan. Küçüm hevesimle dudaklardan. Ne hallara düştüm ne hallardan. Yorulmuş amahı olanlardan. Öpün nefesimle. Hevesimden dudaklardan. Ne hallara düştüm ne hallardan. Yorulmuş amahı olanlardan. Öpün nefesimden. Hatrini adınla bezedim şimdimin setrini. Evim sensen ahı alırım metrini. Saçınla tokunmuş daraklardım. Bir sürü ömrüm bensiz sen tek nece kaldın. Ölüm kollarında sen kalbime doldun. Vazgeçilmez oldun sen ne doğma oldun. Hayatıma gelmiş kollarlardan. Hevesimden dudaklardan. Ne hallara düştüm ne hallardan. Yorulmuş amahı olanlardan. Öpün nefesimden uzaklardan. Geçim hevesimden dudaklardan. Ne hallara düştüm ne hallardan. Yorulmuş amahı olanlardan. Öpün nefesimden. Hevesimden dudaklardan. Ne hallara düştüm ne hallardan. Yorulmuş amahı olanlardan. Öpün nefesimden uzaklardan. Birinci turun ikinci sesindey dostlar. Elnar Xəlilov, Şöhrət Məmmədov, Şamil Vəliyev. Bir daha hoş gəlmişsiniz. Və baxırıq monitora. Teletamaşalar, Rus estradası, Türk estradası, duetlər. Ən çox hal kimdəydi? Şamil bəy sizdə, sizlə davam edirik. Buyurun, hansı xanım? Türk estradası. Türk estradası neçə? 40. 40. Düzgün cavab versəniz, 40 hal qazanacaqsınız. Siz də düyməni sıl cavab verə bilərsiniz. Buyur Elna. Sənin kokunu özlədim, hep yollarını beklədim. Götür beni, gitti Əmrah. Düzdür, əla, Əmrah, götür beni gittiğin yerə. Çox sağ olun, 40 seçdiniz. Qəşəng. Dəyəməz, dəyəməz. Elnar bəy, əla, 40 halı götürdü, sizlə davə edirik, buyurun, hansı xana? Yəni, Türk 30. Türk estradası 30. Bu işləmir, ha, bu işləmir. Cəhd düyməni. Bu işləmir. Barış Manço, sən gəlincə, Gülpəmbə. Dəqiq. 100%. 100%, 1000%. Bəlkə səhv salırsan. Bəlkə. Həvliyonlar, səni bəklər, səni çağırır Gülpəmbə. Bəli, bəli, bəli. Düzdür. Əla, Barış Manço, Gülpəmbə. Yaxşı deyim, məndə üçdəmir, yəyə. Üçdəmir bu. Cəhv çıxmaq lazımdır. Səni söylər, səni çağırır Gülpəmbə. Növbəti xana. Türk estradası 20. Türk estradası 20. Yox, yox, bir dənə mahnım verməyin. Əla Şahmil, buyur. Yenə səni sevməkdən başqa heç bir şey. Bir qrupdur ifa eləyən. Dəyə Şahmil uddu dəyə. Bava, Superman, Batman, Spiderman. Hansı söz? Daha ikinci soruda qutaraq da bu ipucu dərini. Superman,
Batman, Spiderman. Superman. Superman. Yok. Spiderman. Axırıncı sözlər hansıdır o? Men, men. Aysa eyni də, men. Men. Bu da, ingilis dilində çayı nə deyirlər? T. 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 Necə yazılır? Teoman. Əla, baş öfrədə halaldır. Bak görürsən, çox sən niyə deyirsən ki, ona yazıldı? Nasıl? Dost deyirik. Ona görə... Hə, nə dost, bəs deyirik. Bu cümləri. İmkan verir. Düzdür. Teoman, əla. Bu da gençliyə vaxtında çatır. Şamil növbəti xalı götürdü. Qəşən, Teoman, sevdim səni bir kərə. Şamil, buyur. Duetlər 40. Türkiyə estradasını bağlayardım. Hə, duetlər 40. Duetlər 40. Yerlidir o duet. Bəli, yerlidir. Bir xanım, bir bəy. Top sonra mələ də basır sonra na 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 na. Bal ehtira adamızın ulduzlarıdır. Yo tapacağım başqa şeydə tapıb basmaq başqa şey. Elə düz deyir. Baba. Valla. İpucu gözləyir. Onu da verməyədə inanma. Aha, xanımın adının soy axırıncı hərfi A-dır. Aydın Kazımova nanı. Bəydə də ki S-dır. Aydın Kazımova. Axırıncı hərfidir mi A-dır? Adının. Başlığı S-dır. Yo, yo, bəydə sonuncu S-dır. Röya. Aha. Röya. Şöyle de baba. Ba. Bir daha şey. Bəy kimdir? Raul. Yok, S-dır. S, hə, bahri S-dır. Raus. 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 Abbas. Aha. Abbas, Röya. Bir bahrinin adı kaldı tapmağın. Buyur. Hə. Duet okuyorlar. Röya, Abbas. Hə. Yok, cevabı gördün. İpucu. Röya, Abbas. Duet okuyorlar. Oğlanla kız sevirlər, birbirlərini tez-tez görüşürlər. Sonra o şey axırı baxdılar, görüşmürlər. Ayrılıq. Düzdür! Halal olsun. Özünün utanmır almışdır. Utanmır elə özünün almışdır. Özünün mağdurdan. Bak demeyin, ne demesez bir aklım geriye geçecek. Deyirsiniz diyarını burada. Bilir, onu tapır, yoksa tapılmaz. Bəli. Əla Şamil buyur. Duetlər 30. Duetlər 30. Aha. Bayağı adım çekti onu. Bayağı deyəndə ki, sığ hərfi səhv dedin həmən adamın adı. Aha. Rauf. Kimlə? Aygün Kazımova. Aygün Kazımova. Əla, hansı mahnı? O, ambulansda da klipləri də var bir qəşəkdə. Aha. Hara gedirlər? Hara gedirlər? İpucu verin lan. Yaxşı, səhər-səhər gün çıxır. Aha. Gecə? Gecə gün batır, ay. Aha. İndi bulan fikir nədir? Ay hara getmək? Aya gedək. Aya gedək. Ay uçuruq aya. Bəli! Bravo! Əla! Hamur özünü aldı işləyir də. Hörmətli başaçılar, istəyirəm sözü verim bizim verilişin eksperti Şöhrət bəyə. Şöhrət bəy, özünüz düyməni sıxmırsınız ama köməkli eləyirsiniz dostlarınıza. Bu nədən ilə gəlir? Bu içindəki insan sevgisidir. Bəli. Hanif olasın canım. Düzdür. Davam edirik. Yenilər bəy buyurun. Hansı xana? Onsuz əllərindən alacağım. Duet 2, 20. Vay vay, 2. Hə, duetlər 20. Duetlər 20. Aha. Xanım ifaçıdır. Biri. Biri bəy ifaçıdır. Şöhrət bəy bilir bəncə. Xanım ifaçı, canlı karifey sənətkarımız. Şamil imkan vermədi, buyur. Sən Allah heç nə deməyək. Görək, bunun... Flora xanım Kərimova. Bir dəqiqə deməyək. Heç nə deməyək. Flora Kərimova. Kimlə duet oxuyub? Aydın Sani. Yox. O, həmin oğlan tanınmışdı, yoxsa... Nadir Qafarzadə. Hətə ifaçı, bəli, tanınmış ifaçı. Nadir Qafarzadə. Bak, de elinlar, bak, özü... Yox, bilirəm, nə olsun? Nadir Qafarzadə. Aha, mahnın adı. Mən o sifəti görmək istəyirəm. Heç kim kömək eləmir, belə qalırdı, masum belə. Aha, bax, əsəbləşirik özümüzdən çıxırıq, nə dözmür? Əsəb. Ürək dözmür. Ürək dözmür. Düzdür, dözmür ürək, əla! Nə deyək ki, sənə? Baxsın, heç kimə sənə deməsin, sən belə qalır. Aha, dözmür ürək. Flora xanım Kərimova və Nadir Qafarzadə. Şamil bəy, buyurun. Sizdən davə edirik, çox rahat. Teletamaşalar, bəlkə duetləri qutaraq. Teletamaşalar, yoxsa teletamaşalar. Bizim tamaşalardan musiqiləri mahnılardır, yəni... Köhnə filmlərdən. Bəli, bizim köhnə tamaşalardan. 100% da... 40. Teletamaşalar. Teletamaşalar 40. Babam.
Şöhrət bəy, buyurun. Akif İslamzadənin mahnısıdır. Ötən günlərimi qaytarardılar, gələn günlərimi qurban edərdim. Düzdür! Əla! Qurban verərdim. Pəncərədə şıq, Teresa başasında səsləyim. Mənə bircə kəlmə can söyləsəydin. Əla, Şöhrət bəy, çox gözəl, 40 xalı götürdüm. Buyurun, hansı xana? Tele tamaşalar 30. 30. Əzizim olmayaydı, lay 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 lay. Mən yaran eləmişəm, ay balam yaran. Düzdür, bəli, əla. Orada bir papirosum yana yana. Papirosum 33-cü cana. Eləmişəm, ay balam, qalmışam yana. Bəli, əla, əla Şamil, buyur. Onda bunu qalını verdilər Şamilə. Mən qalımı verdilər Şamilə. Tele tamaşalar 20. Tele tamaşalar 20. Aha. Cəld olun. Şöhrət bəy, bilirsin. Məncə bilirsən. Çünki əlbisi boyun düyməlisində hər bir büz. Bax, Şamilə bana. Sənə yürəyimin dostu, sirdaşı olub şirbirlə, mahnı. Aha. Neysin ki, sürsən hər qədəm başı. Hansı tamaşalandı? Demin, onu özüm tap. Tap. Yaxşı, ipucu verin bir dənə yüngül. Uşaq dəcəli eləyənə nə deyirlər? Get. Yaramaz. Yox, deyirlər, bu uşaq da dəhşətdir də bir yerdə diyanmır. Bəla. Aha. O diyalı. Nə bəladır? Bala, bəşə, bəla. Bala, bəşə, bala. Aha. Bala, bəşə, bala. Necə, necə? Necə? Bala, başa, bəla. Bu vuruşa. Bala, başa, bəla. Düzdür, əla! Son zamanlar yaptıklar... Əla, Şamil qəşək. Son zamanlar yaptıklar... Buyurun, Şamil bəy. Yerdə qalır tamaşalar 10. Türk estradası 10. Onu Elnar tapacaq. Estradası 10. Tapamayacaq, yanından çıxmamısın. Əla. Perivanım, perivanım. Cahar Cahdın da. Kənd qoxulu. Kənd qoxulu. Kim ifa eləyib? Bu çox adam Sibircan da eləyib. Aha. Nə bilim, çox adam eləyib. Mən deyiləmişəm. İli dəyik deyək. Şəbnəm Tovuzlu yoxsa Sibircan? Şəbnəm Tovuzlu. Mən Şəbnəm Tovuzlu seçərdim. Düzdür! Əla! Bravo! Qəşər. Perivanım. Çox gözəl. Elnar bəy, buyurun. Duet 10. Duetlər 10. Bir dənə, bir dənə abu havaya baxın. Mir Yusif deyir. Xanım, estradamızın oxusu xalq qarşısında. Bir dənə imkan verin, ha. İpucu vermin. Bəy ifaçının belli şərəfəsində adını çəkmişik, ipucu vermişəm. Dəyirman qrupunda ifa eləyib bu vaxtı ilə. Mir Yusif. Yaxşı ki, düyməni sən sıxmadıcan, Şamil. Bayaq adını şərəfləndirmişdim, ipucu vermişdim. Aha. Aha. Zülfiyə xan babayev var. Əla, qəşək. Sözü bir dənə tapmaq istəyirəm. Orada gəlb çürək. Aha. Mir Yusif, Zülfiyyə xan babayıva. Yox. Yoxsa Zülfiyyə xan babayıva. Aa, şey, o vaxtı elə Xəzər kanalının layihəsi idi deyəsən o. Aha. Oğlan saçda belə idi. Bir axlanma adını çəkmişdi. Adını çəkdi, dərman qrupu. Bax, elə bil ki, haradansa gəlirsən xarici ölkədən. Aha. Emi, hava ivanından çıxanda deyirlər ki, Elnar, bu çamadan sənindir, sənə deyirsən ki... Yox. Yox. Sənindir bu, sənə deyirsən ki... Sahibi... Sənə deyirsən ki... Mənim deyil. Əla. Mənim deyilsən, Zülfiyyə xan babayıva malik. Mənim deyilsən. Şöhrət quşu göydə vurur. Əla! Gözündən vurur. Mənim deyilsən. Zülfiyyə xan babayıva kim? Malik, malik. Düzdür, evdi malik. Əla, çox sol şöhrət. Növbəti xal yazıldı. İlmara, əla. Hadi söz yazmasalım buna. Mənim deyilsən. Əla, İlmar bəy buyurun, hansı xanam?
Rus estradası 40 eləyək, onu heyf eləyək. Əla, qəşək. Rus estradası. Gəldən. Rus estradası 40. Allah pul daşı olar. Bəy ifadçıdır. Rusiyanı Avroviziyada təmsil eləyib. Dima Bilan. Dima Bilan. Aha. Hayda. Sən yadıma düşəndə. Rus, sən yadıma düşəndə. Dima Bilan. Dima Bilan. Rus dilində necə deyirlər? Tut. Vazmi. Düzdür. Dirji. Əla. Dima Bilan. Dirji. Kəşən. Düzdür. Elnar bəy. Elnar. Növbəti kanalı seçək. 30 Rus estradası. Rus estradası 30. Aha. Şöhrət, futbolda qarşı tərəf bizə hücum eləyəndə biz nə edirik? Müdafiə. Yox, nə deyirik? Hamı azarkeşdə. Nə qışqırırlar, nə qışqırırlar? Vau. Yox, vau deyil axı. Yu. Ay, sağ ol. Yu. Altıncı notumuz hansıdır? Si. Altıncı not. Lə, lə. Ay, sağ ol. İndi nə oldu? Yu. Yu, si. Yulia. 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 Ay da si de kalmışım. Yulia. Yudo. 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 Yulia. Ela. Ela. Yulia. Soyadında bir tane tapa. İpizunla tapardı. Ben Rus estradasını çok da yakış tanımlar. Xallova. Tanıdığım bir tane. Yulia Xallova. Allah Pugaçova'dı oradan. İnayın elirlər. Sağırlar. Aha. Illarını götürürük de. Sağ. Sağ kalır. Aha. Gının yerine sı v koyuruq. Sağ. Aha. Soyadı Eva'dır. Sav. Saveva. Yo, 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 yo. Ortasında ne var? Savayeva. Aha. Savayeva. Yulia Savayeva. Yulia. Aha. Savayeva. Sen bilersin de bir çöp. Bilmiyorum, bilmiyorum. Necə qansız? Yaxşı, bak. Şamil susundan yanır. Aha. Suyu doldurmuşsan stekana. Gətirib deyirsən ki, neynə? İç. İçin axırından bir dənə E artırı mı olur? İçi. Ay, so, indi sa... Saiçe. Saiçe var. Düzdü, halal olsun şöhret, ben çok da yaptım. Necə top diye? Eyla. Heca heca, herif herif, qəşən, əziz dostlar. Bugün biz 3. sinifi bitirip, inşallah 4. sinifə qədər koyacağız. Eyla, Yulia Saiçe var. Qəşən, şöhret bey buyurun, hansı xana? Teletamaşalar 10. 10. Teletamaşalar 10. Basmamış onu. Aha, ipucu verəcək, kim tüm yarısır? Əla, qəşək. Qız ilə oğlan tez-tez görüşürlər eyni məkanda. Bir gün qız oğlana deyir ki, əzizim, harada görüşəcək? O da deyir ki, həmşəki kimi, harada? Ora nədir? Park. Yox, oraların nə idi? Görüş yeri. Düzdür! Əla, bravo! Görüş yeri. Naharı bir şəkildə. Tamaşa, evləri köndələn yar tamaşasından, tele tamaşasından. Sənin bizim belə qalib eləmək niyyətin nədir? İpucu, yəni ipucuları verirəm ki, düyməli ısıda ipucu verirəm ki, rahat istifadə eləsin. Amma mən sizə deyim, həqiqətən də, burada iştirakçılar olub ki, ipucu vermişəm, yarım saat söhbət eləmişik. Axırda bir istor deyir ki, ay, bana uzatma, tapa bilmir, bir attım geriyə keçsin. Maşallah, ipucu verən kimi o saat quşu gözündən vurursunuz, qəşək. Buyurun, Şöhrət bəy, hansı xana? Orada Rus estradası 20. Rus estradası 10-20. 20-20. 20. Bir qrupdur. Mahnılarınızı harada yazdırırsınız? Studiyada. Studiyada. Əlifbanı birinci əlifi nədir? A. İndi nə oldu? A studiyada. Düzdür! Bravo! Şamil, mən şoxdayam. Bu cür musiqi duyma olan insan. Əba o da, adı o. Yerdə qaldı Rus estradası 10. Onu da qoy, Elnar tapsın. Bunu paqacıda da gəl. Elnar tapsın, sən çıxdır. Tap. Aha. Şans verir. 40 qabaqdadır. Elnar qabaqdadır. Mahnın adı Rus dilindən tərcümədə Gül və Bıçaq. Roza. Zərgərli və... Kim basmış, mən basmışdım da onu, ha? Bəli. Bıçaq nə idi? Cvitok i nož.
Şöhrət əla dedi, bıçaq nə idi? Aha. Nož i cvitok ili... Aha, əla. Yoxsa yerin dəyişək. Cvitok i nož. Düzdür, əla. Cvitok i nož. Viagra qrupu, Viagra qrupu idi. Viagra. Və əziz dostlar, beləliklə gəldik çatdıq birinci turun ikinci hissəsinin sonuna. Xalları nəzərdə çatdırmaq istəyirəm. Görək, bugün ikinci turdan, birinci turun ikinci hissəsindən verilişi kim tərk edəcək? Elnar Xəlilov. 200 xal. Şöhrət Məmmədov. 120 xal. Bəlkə çox ola bilərdi, çünki düyməni sıxmayıb cavabları deyirdi. Və Şamil Vəliyev. Ooo, 200 xal. Və əziz dostlar, istəməzdiyi belə olsun, amma nə edə bilərik? Xeyrxahqıl üçün gəlmişdi bura. Xeyrxah qardaşı. Görüşdük. Şöhrət bəy, çox sağ olun ki, belçə gəldiniz, iştirak elədiniz. İndi mən evə necə girəcəm? Sizə uğurlar, şurada gözləyirəm. Mükafatı da götürəcəm bunu. Əla. Çox sağ ol, varum. Bəlkə də sevgidə budur gözəllik Bəlkə də bu eşqə verir özəllik Dəcəllik Ağlı başda mamandı eşq Kim deyir ki yalandı eşq Bir-bir kainat yox olsa Sevgidə budur gözəllik Bəlkə də bu eşqə verir özəllik Dəcəllik Ağlı başda mamandı eşq Kim deyir ki yalandı eşq Bir-bir kainat yox olsa Səbəbi sevirəm əlimdə deyil Qısqanıram, bilirəm Səni çox üzürəm Səbəbi sevirəm Vəliyev ilə ikinci turdayım. Bir daha xoş gördük. Baxırıq monitora. Xalq mahnıları, təbiət, rəqslər, retro. Deməli belə, ikinizdə də 200 xaldı. Bu turda xallar sıfırlanır. Kim tez 3 xal topladı, finala vəzifə qazanır. Finala keçir. İndi belə eləyək.
İkinizdə də eyni xaldır. Şamil bəy, çarxı hərəkətə gətirirsiniz. Görək kimdə ən yüksək rəqəm düşəcək. Hansı rəqəm üzərinə düşəcək ox işarəsi. O iştirakçıyla da başlayacaq, davam eləyəcəyik. Əla, Şamil hələ ki... 4. Aha, əla, 4. İndi Elnar bəy, buyurun. İndi siz hərəkətə gətirirsiniz çarxı. Buyurun, Elnar bəy. Bəli. Dədə-babadan başlayın. Görək. Elnarda hansı rəqəmdə olacaq? Hansı rəqəmdə? Mənim əlimin ayarı var idi, yavuza gəlir. Aha. Əla. Bilir də, bax. Şamil, çox təhlükəlidir. Profesional, profesional. Elnar bir dəfə burada çempion olub. Əlimin ayarı var idi. Bax, bu turda... Axıra qədər 7 atmışam. Bu turda ən çox, deyimsə, şartdan asıldı ya. 6-7 olmalıdır ki, mahnını tam işinib tapa biləsən. Elnar bəy, buyurun, hansı xana? Xalq mahnıları. Xalq mahnıları. Çarxı hərəkətə gətirək, ürəyimiz istəyən istiqamətlər, daha özünüz bilirsiniz, deməyə ehtiyacı yoxdur. Görək, hansı rəqəm üzərinə düşəcək ox işarəsi. Ortayda da not səslənəcək. 3. Sən oradan nağardın, bastı, nağardın. 3 notdan. Ya, bəllir, saxlayır da. 3 notdan xalq mahnısı səslənsin, dinləyək. 3 notdan. Aha. Birinci Elnar cavab verir. Bir də səsdənsin zəhmət olmasa. Araz axırlı... Nə uğun yardı ora? Şamil bəy, buyurun. Saçın ucun odur. Düzdür! Bəli! Başarım, bir də verin. Sağ gəlin. Ucun hörməzlər. Əla! Şamil 1-0 önə keçdi hələ ki. Qəşəng. Buyurun, Şamil bəy, hansı xana? Retro. Retro musiqi. Çarxı hərəkətə gətirək. Ürəyimiz istəyən istiqamətdə ürəklə hərəkətə gətirək. Görək, ox işarəsi hansı rəqəm üzərinə düşəcək. O sayda notumuz səslənsin. İki. İki not. Ben ben. Aha. Retro musiqidir. Ben ben. Dan dan. Ardı nə ola bilər? Oxşadır. İpucunu? Yox, bilməsək. İpucu yoxdur. İpucu olacaq nə var? Bilməsək pas deyirik. Elnar bəy də bilməsə, onda ipucu olacaq. Hər ikinizə. İkinizdən birini kim tez tapsa, o da xalı qazanacaq. Yoxdursa pas deyək, görə Elnar bəy nə deyir. Baxın. İki dənə nota. Pas. Aha. Bir də dinləyək. Mənə dağılma. Yanda retro deyildi o. Ola bilər. Oxşadı. Amma gəlin belə eləyək. Səs rejissorumuz Ramzes bir not Elnar bəyə hədiyə eləyir. 3. Titr operatorumuz Jalə xanım da bir not Şamil bəyə hədiyə edir. Çox sağ olsun. 4 notdan dinləyək. Qaşları gördünüz. Bir də səslənsin. Səslənsin. Daray, daday, day. Daraday. Daday, day, day, daday, day. Bir notda məndən sizə hədiyə. Daraday, day, day. Robot operatorımız Cavid də deyir, bir not məndən hədiyə. Üzü məndən yədi. Yaxşı gəlmişdin, axırında döndür. Kör ələbin mahnısı. Pas, pas uzatmayaq. Şey, adı... İfasının. Aha. Bax, rayona gedirik, yol çıxmışıq. Yol qutarmır, nədir? Uzundur. Nə uzundur? Saçın, yox. Nə uzundur? Gecə uzundur. Gecə uzun, gecə uzun. Yox, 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 gecə uzundur. Ortada bir dənə söz var. Gecə yaman uzundur. Düzdür! Düşmə yazılır o. Elnar Xəlilov. Əla.
sara aydın. Aman, hər hənizə bir xal yazıldı, Şamil hələ ki 2-1 öndədir. Gecə yaman uzundur. Elnar bəy, sizlə davam edirik, buyurun, hansı xana? Retro. Retro musiqi, çarxı hərəkətə gətirək. İki. İki noktan səsdənsin, retro musiqi. Yaxşı mahnıdır, gecə yamanızın. Gecə yamanızın. Din, din, qapını açın, görün kim gəldi. Buyurun. Gəlin, vaxtı uzatmayaq. Yoxdursa pas deyə görə Şamil bəydir də. Yoxdursa ipucu verim sizə. Mən fıramıra. Ola bilər. Deyirsən ki, mən bu mahnını tapmaq istəmirəm. Bilmirəm, mən növbəti xananı seçim. Hə, elə. Ola bilər, bəli. Amma istəsəz... Bir dənə də səsləndirə bilər. Bir dənə də səsləndirə bilərsiniz. Ola. Bunu bir də səsləndirək. Ola. Yox, pasdır. Aha. İndi nə inirsiniz? İpucu verim sizə, yoxsa... Növbəti xanan. Baxın. İpucu verim. İpucu. İpucu. Məndən bir not sizə hədiyə. Bir not Ramzes səs rejissorumuzdan hədiyə. Bir not da Pələngdən hədiyə. Bizim prodüserimiz Pələng. Aa, sağ olsun. Əla. Neçə not elədi? 4. 5. 4, 4-dü də. 2. Ay, oğlan, tərk edeyim. 5 not. 5 notdan tapın. Kim birinci səsləndirsə, o da bir not qazanacaq. Buyurun. Aha. Verilişim, prodüseri Vüqar Şəfiyev deyir ki, məndən də bir not hədiyə. 6. Dinləyək 6 notda. Yaxşı, gəlin, belə ipucu verim sizə. Elə bil ki, dostlarınızla yığışmışsınız bir yerə. Deyirsiniz, gülürsünüz. Dostumuzun biri belə də oturub belə... Qəmgin? Qanı qara. Belə oturub. Qəmli mahnı? Hə, hamına... Qəmli. Belə qəmgin dayanma. Yo, yo, yo. Hələ tələsməyin də. Bir axıra kimi bir sözümü çatdırım da. Nə inirsiniz siz? Hamına deyir, gülür. Bir dənə sənə elə oturub, bab elə. Sən deyirsən ki, əkşi, nə olur? Bir iki küsmüşəm səndən. Sən də deyirsən ki, bugün xoş gündür. Heç bugünə dəxli var, aidiyyatı var küsməyi gün. Heç küsməyin yeridir mi? Yox, yox, o deyil. Aha. İndi ipucu verdim sizə. İndi tapın. Hansı mahnıdır? Heç küsməyin yeridir mi? Heç küsməyin yeridir mi? Məncə deyil. Düzdür! Elnar Xəlilov, heç küsməyin yeridir mi? Əla. Qəşək. Bu biraz soft çalıb, bunu çalan. O özü də küsüb. Ona görə o yerini verərdim. Əla. Abi orada 200 dənə var. Hesab 2-2. Əla. Yaxşı gedir hələ ki. Elnar, buyur, hansı xana? Yeridir mi? Retro qısalaq da. Retro. Retro. Retro musiqi. Bir dənə verərdə. 3 not. Əsəbiyyün. Notlar azdır. Dan-da-dan. Dan-dan dolaydan. Gətirin mənə. Dan-da-dan-da-dan. Xeyr. Şamil bəy, buyurun. Dan-da-dan. Dan-dan-dan. Necə, necə? Elnar nə oxudu? Sövdüm tarımı gətirin. O hansı mahnıdır? Əziz dostum, küsüb incidi. Dostum, küsüb incidi. Aa, indi. Əziz dostum, mənim. Çox gözəl. Elnar düz tapdı, bəli. Əla, 3-2. Elnar finala vəzifə qazandı. Halal olsun. Və əlbəttə başaçılar, əziz dostlar, Şamil təəssüflər olsun ki, gecikdi mahnını tapmaqda. Şamili yola salmamışdan öncə, Şamildən gözəl bir ifa gəlsin. Sonra biz Elnarla final oyunumuza başlayaq. Thank you.
size nağıl kimi bir sevgiden danışım. Yine tek onu düşünüm, yine yanım alışım. El açım Tanrı'ya her gün her gece. Yalvarım izin ver yarıma kavuşum. Ben sehrada balık, sen derya ele acam sana. Bin derdin olsa bil ki tekmen el acam sana. Ele yorulmuşam sensiz zulmet gecelerden. Haberin var mı sevdiğim, ece mühtacam sana. Ben sehrada balık, sen derya ele acam sana. Derdin olsa bil ki tekmen el acam sana. Ele yorulmuşam sensiz zulmet gecelerden. Haberin var mı sevdiğim, nece mühtacam sana. Ben sehrada balık, sen derya ele acam sana. Bin derdin olsa bil ki tekmen el acam sana. Ele yorulmuşam sensiz zulmet gecelerden. Haberin var mı sevdiğim, nece mühtacam sana. Ben sehrada balık, sen derya ele acam sana. Derdin olsa bil ki tekmen el acam sana. Ele yorulmuşam sensiz zulmet gecelerden. Haberin var mı sevdiğim, nece mühtacam sana. İfaçı Elnar Xəlilov ilə finaldayıq. Elnar bəy, təbrik edirəm. Təşəkkürlər. Axır ki, ikinci dəfə gəldi, çıxdı finala. Bəli. Bir dəfə qalib olmuşsunuz. Görək, bugün iki qat melomanın qalib ola biləcəksiniz, yoxsa yox. Baxırıq monitora, 7 musiqi səslənəcək. Birinci musiqimiz 7 saniyə, ikinci 6, üçüncü 5, dördüncü 4, beşinci 3, altıncı 2, yedinci 1 saniyə. İpucundan istifadə eləmək şansınız var. Bir mahnını ikinci dəfə dinləmək şansınız var, o da bir dəfə. Bunu da hansında istəsəniz istifadə edə bilərsiniz, amma 7-ci də istifadə edəsiniz, əli olar bir saniyəlikdə. Və çalışaq səhv cavab verməyək, bilməsək də pas deyək, keçək növbəti mahnıya, sonra pas dediklərimizin üzərindən bir dəfə keçəcəyik. Tamam. Tapsa, qalib gələcəyik. Başladıq, birinci mahnımız səslənsin, dinləyək. Aha. Tünzalə Ağayeva. Tünzalə Ağayeva, əla, qəşəng. Hansı mahnı, mahnının adı? Mahnının adı nə idi? Mahnının adı? Bir. Bir başqa. Nəsə idi o, bir başqa dünyadır, bir başqa həyatdır. Bir başqa. Bir başqa. Bir başqa, nəsə deyir, görmədim, ey deyir. Bir başqa. Aha. Nəyisə elə bir götürmək istəyəndə, bir rəfdən, bir şqafdan, deyirsən ki,
Aysam, o... Bir fayda görmədim. O bir şey görmədim. Oradan? Əşə adını bilməyənə nə deyirik? Deyirik bir başqa bir şey. Ay sağ ol. Neydi mahnının adı? Bir başqa bir şey. Bir başqa şey görmədim. Bir başqa şey görmədim. Əla, bəli. Dünzalə xanım Ağayeva, qəşəng. Yaxşı başlamışıq. Birinci mahnının xalı götürdü. Elmar, ikinci mahnımı səslənsin dinləyək 6 saniyəliyik. Xalq artistimiz, bu xanım ifaçının adı Göydədir. Amma gözəl həm muğam ifaçıdır, həm estrada mahnılarda yaxşı oxuyur, gözəl oxuyur. Həm estrada ifaçısı, həm muğam ifaçısı, xalq artistimiz. Adı Göydə. Kimdir? Aygün. Aygün, hansı Aygün? Aygün Bəylər. Əla, mahnının adı? A variantı o sevgi, B variantı bu sevgi, C variantı hansısa sevgi? Bu sevgi. Hansı sevgi? Bu sevgi. Düzdür, əla. Bu sevgi. Qəşəng Aygün bəylər, bu sevgi. Üçüncü mahnımız səslənsin, 5 saniyəli. Bu... Sehirli xalat filminə baxmısan? Sehirli xalat filmində xalata əyninə girib nə deyirlər? Bir dəqiqə... Sehirli xalat filmində xalata əyninə girib nə deyir? Nə deyir? Ştraxuda, ştraxuda, işvə... Ayrıvan, ayrıvan... Ay, ay yığışdıranda nə qalır? Vani. Yox. Yox, nə dedin orada? Ayrıvani. Bu rəvan manısıdır da. Hə, də ayrıvani. Ay yığışdırsa rəvan qalır da. Ayrıvani, bəli, rəvan qarayıb, əla. Bəs ona görə ipucu verəm ki, ayrıvani. Bəli. Ayrəvani, Ayrəvani, Qarayev, Rəvan Qarayevi də buradan salamlayırıq. Tək səninəm, mahnının adı. Növbəti mahnımız səslənsin, dördüncü mahnımız 4 saniyəli. Samir Bağırov. Samir Bağırov. Resmi qamcı xalq artisti, estradamızın ulduzu, xanım ifaçı, adı Göydə. Aygün Kəzmova. Əla. Nə deyir? Necə gözəl tapıram? A variantı, buna söylə. B variantı, ona söylə. C variantı, kimə istəyirsən söylə? Buna söylə, ona söylə. Düzdür, ona söylə. Əla. Beşinci mahnımız cəmi 3 saniyəli səslənir. Estradamızın ulduzu, xanım ifaçı. Adı 4 hərfli. Estradamızın ulduzu, xanım ifaçı, xalq artisti. Röya. Aha. Aygün xanımın mahnısı nə idi bayaq? Adı nə idi? Ona söylə. Aha, onanı yığışdırır, nə qalır? Söylə. Düzdür! Halal olsun Elmar. Mən şoxdayam. Necə tapır? Düzdür! Mahnının adı Söylə. Röya xanımın ifasında səslənib. Əla, qəşəyim. Növbəti mahnımız səslənsin. Altıncı mahnımız cəmi 2 saniyəli. Aha, xanım ifaçı, xalq artisti. Aha. Qiymətli daşqaş. Brilliant daşıva. Mahnın adı. Bu həyat nə ilə gözəldi? Bu həyat... Sevgi ilə... Düzdür! Əla! Brilliant xanım daşıva. Bu həyat sevgi ilə gözəldi. Və gəldik, çatdıq sonuncu, yedinci mahnı cəmi 1 saniyəli. Görək, sonuncu mahnını tapa biləcək, yoxsa yox. Aha. Bəy ifaçı. A, əla, əla. Aha, elə bir ki, məktəbdəyik. İmla yazırıq. Və yaxud da yoxlama yazırıq. Aha. Məktub. Hələsi yazırıq. Müəllimə gəlib deyir ki, ay Elmar, bu nə xətti ilan qurbağa? Hara tələsirsən? Sən də deyirsən ki, müəllim, neyiniyim? O da deyir ki, tələsib yazmaq lazım deyil. Necə yazmaq lazımdır? Səbirlə. Tələsmədən yazmaq. Biri var tez, biri də var. Yavaş.
Aslan. Aha, indi nədir mahnının adı? Neyniyək? Neyniyək? Beyin dondu, ne deyək? Neyniyək? Asta yazaq. Düzdür, asta yazaq. Hara tələsirik? Respublikamızın qalqarı üstü güzdür, Şiləkər, Faiq Ağayev, mahnının adı asta yazaq. Tərzdən tutmək, Faiq Ağayev tərzidir, aranjmanlar. Əla! Elnar bəy, təbrik edirəm. Təşəkkür edirəm. Bu cür çətin keşməkeşli yoldan rahat keçdiniz. Necə əziyyət çəkdiniz? Həm musiqi duyumuza güvəndiniz, həm də ipuclarına. İpuclarından yaxşı istifadə elədiniz. Təbrik edirəm, uğurlarınız bol olsun, yolumuz açıq olsun. Təşəkkürlər. Gelişinizə uğurlar arzu edirəm. Qonaqlara da məsələn həyatda qalib gəlsinlər inşallah. Amin inşallah. Çox sağ olun, var olun. Bəli, hörmətli tamaşaçılar, bir-iki beləbadın qalibi, ifaçı Elnar Xəlilov oldu. Siz isə eyni gündə, eyni saatda, həftə içi 5 gün Melomanı izləməyi unutmayın. Hələlik!